Bu ildə Ramazan ayı keçən il olduğu kimi xüsusi karantin rejiminə təsadüf edir. Koronavirusa yoluxmaların artımı ilə müşahid olan Ramazan ayında oruç tutarkən, zəkat və ehsan verərkən karantin qaydaları nəzərə alınmalıdır. Bu baxımdan hər bir insan öz ocağında, öz ailəsində bir süfrə başına yığışaraq iftar süfrəsini edib dualar etsin. Xüsusilə dua bir fürsət ayıdır ki, günahlarımızın eyni zamanda bu bəlaların, xəstəliklərin aradan getməsi üçün bir mümbit şərait. Və bununla bağlı hər bir insan edə bilər ki, hər il olduğu kimi ehsanlar, ehsan süfrələri edirdi, amma mümkün deyil, belə bir içində narahatçılıq qalır, onda o zaman nə etməlidir? Ehtiyacı olan insanlara, xəstələr var ki, onların maddi durumları çətindir, onlara yardım etmək lazımdır. Elə insanlar var ki, onların həqiqətən borcları var, onlara yardım etmək əlbəttə bu Ramazan ayında insanın orucunun artmasına səbəb olar. Peyğəmbərin belə bir hədisi var, buyurur ki, namaz səni yolun yarısına, oruc tam Allahın qapısına, yaxşılıq isə Allahın huzuruna çıxarar. Yəni, həqiqətən bu günləri infaq etməklə, yaxşılıq etməklə Allah təala bizim bir daha orucumuzu və bir daha günahlarımızı bağışlatdırır. Təbii ki, iftarla imsak arasında vaxt azdır, amma insan çalışmalıdır ki, iftar vaxtında və ya imsak vaxtında özünü günahlardan qorusun, qibətdən, yalandan, pisliklərdən, gözünü və bütün bədən üzvlərini haram şeylərdən, Allahın bəyənmədiyi şeylərdən insan özünü qorumalıdır.